Salam, hər vaxtınız xeyir olsun əziz Zəka Tekstil izləyiciləri, əziz YouTube, Instagram, TikTok izləyicilərimiz. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. Qarşıdan gələn Ramazan bayramı münasibəti ilə inşallah Allahın izni ilə hər birinizi təbrik edirəm və bayram dolu ayda bahar bayramının gəlişi münasibəti ilə hörmətli izləyicilərimizi bir daha səmimi qəlbdən mən Zəka adından təbrik edirəm sizləri. Kanalımıza abunə olmağı, videolarımızı like etməyi unutmursunuz. Ünvanımız Sədərək Ticarət Mərkəzi, Şirinyat Bazarı. Sıra 17, mağaza 61, Zəka Tekstil mağazalar şəbəkəsidir. İkinci mağazam Sədərək Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 14, mağaza 38-40-dır. Üçüncü mağazam yoxdur. Bazara gələrkən arabaçılardan, makrellərdən, sizi dolayı yollarla başqa yerlərə yönəldən insanlardan öz ehtiyatınızı məhz qoruyub saxlamalısınız. Odur ki, təqdimatın gözəlliyinə gözəllik qatacaq mağazamızda möhtəşəm yeni gələn matras qoruyucular haqqında sizə məlumat verəcəm. Döşəklərimizi çirkdən və təmizliyini 100% və 100% keyfiyyətli dərəcədə qoruyacaq alezləri, bəli, matras qoruyucuları sizə təqdim edəcəm. Məhsullarımız ideal bed brendinə məxsusdur. Gördüyümüz kimi ölçülərimiz qeyd edim sizə 1.60-ın 2.20-yə, 1.80-in 2.20-yə, 2-nin 2.20-yə və ən əsası odur ki, 1-in 2-yə və 1.20-nin 2-yə ölçülərlə öz mövcudluğunu qoruyub saxlayır. Məhsullarımız 32 sant dərinliyində, yəni matrası tam bağlayacaq dərəcədə mükəmməl dərinliyə malikdir. Üz parçası 100% pambıqdan hazırlanmış möhtəşəm bir məhsuldur. Matras qoruyucularımızın mağazamızda rəng tonlarda mövcuddur. İki rəng kolleksiyasından ibarətdir, mövcuddur məhsulumuz. Deməli rənglərimizdə seyr rəngləri də müşahidə edirik. Baxın, gördüyümüz kimi belə bir seyr rəngimiz mövcuddur. Eyni halda məhsullar arasında belə bir zənginlik sizə göstərmək istəyərdim. Alezlər arasında mağazamızda su keçirtməyən, yəni kliyonka demək olmaz. Buna kliyonka adını vermək olmaz. Brend olaraq Ideal Bed brendidir. Məhsulumuzun iç nahiyəsi kliyonka salafan deyil. İnsan orqanizmində zərərli və sıradan çıxardıcı bir əsas olmayaraq peddir. Yəni peddən hazırlanmış bir məhsuldur. Baxın üzərinə suyu tökürük, məhsulun üzərində qalır. Yəni digər üzünə keçirtməmə potensialı çox yüksəkdir. Bax görürsüz, nə formaya salırsansa sal, digər üzünə keçirtmir. Bu məhsulun nəyindən xəbər verir? Bəli, zənginliyindən xəbər verir ki, bu salafan deyil. Bəli, müştərilər arasında bunu da deyən var. Salarkən, istifadə edərkən adamın üstündə yatarkən xış-xış edib səs edir. Bu o səs edəcək məhsullardan deyil. Bu bir Ideal Bed markasına məxsus möhtəşəm bir brenddir. Bu məhsulumuzun da eyni halda tək nəfərliyindən, yəni 1-in 2-dən başlayaraq 2-nin 2-yə qədər ölçüləri mövcuddur. Və belə bir Soft Cotton markasına məxsus döşək qoruyucumuz var. Bu məhsulumuz da 4 birtini sadə rezinlə keçir göründüyü kimi. Ölçülərimiz 1-in 2-dən 2-nin 2-yə qədər ölçü mövcuddur. Bu məhsulumuz da pambıq, dolğulu, möhtəşəm bir məhsuldur. Qeyd edim ki, döşək qoruyucularımızın qiyməti 20 manatdan başlayır ünvanımızda. Ta üzü 110 manata qədər 20 ilə 110-un arasında hər qiymətə məhsullar seçə bilərsiniz. Məşhur markalardan olan Platinum modelimizdə də gözəl bir məhsulumuz ünvanımızda mövcuddur. Baxın, göründüyünüz kimi Platinum brendimizdə eyni halda döşək qoruyucular sırasına daxil olunmuş və istifadəsi də mükəmməl şəkildə istifadə olunan bir məhsuldur. Məhsullar arasında ən lüks modelləri sizlər üçün seçib gətirdik. Bir daha kanala abunə olmağı, videonu sona qədər izlədikdən sonra kanala abunə olaraq like etməyi unutmursunuz. Təqdimatı sonlandırdı sizlər üçün. Mən Zəka 050 551 97 37 və yaxud da ki kanala abunə ol, bio bölümündə bütün məlumatları ala bilərsiniz. Waze proqramına girib Zəka Tekstil yaxud da Şirinyat Bazarı sıra 17 yazarsınızsa qarşınızda biz varıq. Bütün xəritələrdə sizlər üçün məhsullarımız paylaşılır. Təşəkkür edirəm Abil bəy.